Hoş gördük izleyiciler. 24 dəqiqəlik proqramımızda yenə də sizindik. Bir aylık karantin dönemində Kanal 13 olarak 24 dəqiqəlik proqramımız sizə təqdim olunmadığı zaman kəsiyində biz təbii ki soydaşımız Paymali Şirkətlər Qrupunun rəhbəri Mübariz Məhsulovun durumunu başqa media kanallarından izlədik. Nigarançılığımız hər zaman yerində olur və nəhayət bir aylık fasilədən sonra yenə də studiyamız fəaliyyəti göstərir və ilk proqramlarımızdan birini də təbii ki Mübariz Məhsulova həsr etməyi bir soydaşlı borcu kimi bilirik. Və bugün yenə də Mübariz bəylə danışacağıq. Mübariz bəyin ən son may ayındakı müraciətini biz eşitmişdik. Yəni 1 may münasibətilə, Zəhmətkeşlər günü münasibətilə müraciətini eşitmişdik. Və ondan sonraki durumu haqqında təbii ki bu prosesi zaman zaman daha yaxından izləyən, bu proseslə bağlı artıq 2 aydır ki daha çox ortaya əmək qoyan hörmətli jurnalistimiz Fuad Abbasov işimizə dəvət etmiş. Fuad bəy, xoş gördük. Xoş gördük. Sağ olun. Fuad bəy, yəqin ki etiraz etməzsiniz. Həmin o müraciəti izləyək, Mübariz Məhsulovun son müraciətini. Ondan sonra durumu, buyurun, yəni bugünkü durumu dəyərləndirək. Türkiyənin İstanbul şəhərindəki Silivri həbsxanasında uydurma iddiamlarla saxlanılan Palmali şirkətinin prezidenti Mübariz Məhsulov Şuşanın Ermənistanın silahlı qüvvələri tərəfindən işğal olunmasının 28-ci il dönümü ilə bağlı paylaşım edib. Bir fərdin dəmir barmaqlıqlar arxasında olması dərd deyil. Dərd odur ki, 28 ildir bir millətin, mənim millətimin ürəyi Şuşa məhbusdur. Yadellilərin tapdağı altındadır. Bugün mən məhbusam və 28 ildir məhbus həyatı yaşayan Şuşanın vəziyyətini, keçirdiyi hissləri gözəl anlayıram. Axı ikimiz də ədalətsiz, heç bir əsas olmadan azadlıqdan məhrum edilmişik. Bir ay, 3 həftə, 2 gün həbsxanada qanunsuz saxlanılan insan kimi hər an azadlığa çıxmaq, hüquqlarımın bərpa olunması uğrunda çarpışıram. Bəs 28 ildir qaranlığa qərq edilmiş Şuşa nə etməlidir? Dəqiq bilməliyik ki, Şuşanın işğaldan azad olunması Azərbaycan xalqının, onun tarixi torpaqlarının azadlığına aparan yoldur. Mübariz Məhsulovun azadlığını istəyirik, amma son durum Mübariz Məhsulov azadlıq elan etdi. Ondan sonra hətta həbsə getməzdən öncə də əməliyyat olunmuşdu, müxtəlif dərman preparatları qəbul edirdi. Hal-hazırda durum necədir, onu Fuad bəydən eşitdik. Əməliyyatdan çıxmış bir insanı bir neçə gün sonra həbsxanaya aparırlarsa, və bu əməliyyatın tələb etdiyi müalicələr olunmursa, bu adamın vəziyyəti əlbəttə yaxşı olmaz. Birbaşa əlaqə yoxdur Mübarizlə və koronavirus olduğu dönəmdə mənə gələn məlumatlara görə Silivri cəza evinə, hansı ki Mübariz Məhsulova saxlanılır, ora heç onun vəkillərinin də bir müddət gəlməsinə icazə verilməmişdi. Bunu da karantinin gətirmiş olduğu qadağanlarla əlaqə edirdilər. Ən son aldığımız məlumata görə vəziyyəti heç də yaxşı deyil, sağlıq vəziyyəti əsas olaraq yaxşı deyil. Çünki onun sağlamlığına əsasən Silivri cəza evinin nəzdində olan Silivri dövlət xəstəxanası baxır. Onların da ki, hər halda mən dəqiq deyə bilmərəm, imkanları məhduddur. Yəni, bir özəl xəstəxanada əməliyyat olmuş və özəl preparatlarla, özəl dərmanlarla müalicə olması gərəkən bir xəstənin dövlət xəstəxanasının məhdud imkanları ilə müalicə eləmək mənə elə gəlir ki, mümkün deyil. Fuad bəy, 2 ay keçib biz ən son görüşümüz sizdən harca 40 gün bundan öncə oldu. Noruz bayramı günləri. Noruz bayramından. Yəni bayram günləridir hər halda. Və Mübariz bəy həmin günlərdə səhv etmirəmsə aclıq elan eləmişdi. Və dayandırmamışdı. Ondan sonra təbii ki, müəyyən müddət keçib, amma hər halda sizin məlumatlarınız daha çoxdur bundan bağlı, hər halda əlaqəlisiniz. İstintaq məsələlərində nə kimi yeniliklər var? Yəni, yenə də eyni cinayət işinin açılması ilə bağlı, eyni ittihamlar hökm sürürmü? Durum necədir? Bunu istəyirdim eşitəm sizdən. Əlbəttə ki, dəyişən heç bir şey yoxdur. Ən başlıca maddə terrorizmlə mübarizə ilə əlaqədərdir. Yəni, Fətullah Gülən terror örgütünün üzvü olaraq Mübariz Məhsulov həbs olunub, amma məhkəmə olmayıb. Məhkəmənin də olmamasının başlıca səbəbi, eləcənə də bütün bizim fəaliyyətlərimizin dayanmasının başlıca səbəbi koronavirusdur. Koronavirusun gətirmiş olduğu qadağanlar,
karantin rejimi bütün dünyada olduğu kimi Türkiye'de de, Azerbaycan'da da hem siyasi, hem ictimai, hem iqtisadi, hem de məhkəmə proseslerini durdurdu ve bundan dolayı Mübariz Mənsimovun məhkəməsi haqqında heç bir məlumat yoxdur. Daha əvvəl aldığımız məlumatda Türkiyə Ədliyyə Nazirliyi bir məlumat açıqlamışdı ki, bütün məhkəmə prosesləri 30 apreldən sonra həyata keçirilə bilər, amma Mübariz Mənsimovun məhkəməsinin hansı tarixdə olacağı haqqında dəqiq heç bir məlumat yox idi. İttihamlar dəyişməyib, maddə eyni maddədir. Hətta bir ara Türkiyədə bir af qərarı deyilən bir qərar çıxdı Azərbaycanda. Bağışlama, ne deyirlər? Əf qərarı. Bəli. Yəni, Mübariz bundan yararlana bilmədi. Niyə yararlana bilmədi? Terrorizmlə suçlanan, terrorla əlaqəsi olan adamların əf qərarından yararlanması qadağandı. Yəni, bizdə də əf qərarı karantindən bağlı aprel ayında verildi və bir mənalı qarşılanmadı, təbii ki, keçmiş. Bəli. Generalının xüsusilə həbsdən azad olunması eyni analoji addım Türkiyədə də verildi. Bu, təbiidir. Amma absurd görünən və biraz da ironik yanaşır insanlar buna ki, bu Mübariz Mənsimovun fetoçuluğu da günahlandırmaq bir şeydən bir gülməciyə çevrilib artıq cəmiyyət üçün. Yəni, necə ola bilər? Yəni, bu fetonun illərlə Türkiyənin siyasi həyatındakı mövqeyini də hər kəs bilir, mövcud hakimiyyət də bilir, mövcud hakimiyyətlə bağları da bilir və birdən hakimiyyət fetosu adı ilə Türkiyədə kifayət qədər xeyriyyə işlərlə məşğul olan, Türkiyənin dövlət büdcəsinə kifayət qədər xeyir gətirən bir insanı fetosu adı ilə həbs edir. Bax, bu biraz absurd görünür. Absurddur, əlbəttə absurddur. Mübariz Mənsimov həbs olduqdan sonra Türkiyənin bir nömrəli insanından başlayaraq bütün dövlət təmsilçilərinin Fethullah Gülen ilə bərabər videoların yayınlandığını hər kəs gördü. Və Fethullah Gülen'in Türkiye'de faaliyet gösterdiği dönemlerde Türkiye'de paralel devlet deyilen bir anlayış yarattığını herkes bilir. Paralel devletin aparmış olduğu siyaset öyle bir siyaset idi ki onunla alakada olmamak gayri mümkünüydü. Yani sen her hansı bir şekilde bir devletin vatandaşısansa, o devlette büyük işlerle meşgulsansa ve bu veya diğer şekilde devletten aslısansa mütləq və mətləq o paralel devletin nümayəndələri ilə görüşəcəyin, işbirliyi aparacaqan və s. və ilaxırə mütləq olmalıdır. Bu, başqa şansı yox idi. 16 iyul tarixindən sonra 2016-cı ildə meydana gələn müvəffəqiyyətsiz hərbi çevrilişin ardından paralel devlet yox oldu. 40 mindən çox insan həbs olundu, 100 mindən çox insan işlərdən çıxarıldı, onun arasında ziyalılar, müəllimlər, professorlar, kimlər vardı. Minlərcə, on minlərcə insan Türkiyəni tərk etdi. Nəyin qorxusundan? Həbsin qorxusundan. İndi bir sual çıxır ortalığa. Madəm Mübariz Mənsimov terror ilə əlaqəsi var, madəm FETÖ ilə əlaqəsi var, madəm bu və yaxud digər şəkildə özünü onlardan biri hiss edirsə, bu qədər vaxt ərzində, 2016-dan bu yana, niyə ölkəni tərk etmədi? Azərbaycana da gələ bilərdi. Məntiqi. Yani. Daha əvvəl vətəndaşı olduğu Avropa ölkələrinə də gedə bilərdi. Amerikaya gedə bilərdi. Trump-la əlaqələrini çox yaxşı bilirik. Və bilirik ki, Fethullah Gülen'i bu və yaxud digər şəkildə Amerika dəstəkləyir və Pensilvaniyada onların villasına heç kim yaxın qoymur. FBI, FBR belə deyək də, tam olaraq onun tərcüməsini də bilmirəm. Yəni, bunları eləmək. Federal Təhqiqatlar Bürosu. Bəli. Bu büronun köməkliyi ilə Türkiyəni tərk edərdi. Amma etmədi. Niyə? Çünki özünün günahsız olduğunu bilir adam. Və bilə-bilə Türkiyə ədalətinə güvənərək o ölkəni tərk etməyərək fəaliyyətlərini orada davam edirdi. Fuad Bey, geri şeydən bizim üçün bir də üzücü tərəfi budur ki, hər zaman yəni, bir Atatürk ilkələrinə dayanan, bir cümhuriyyət ənənələrinə dayanan bir Türkiyəni hər zaman özümüzə ən yaxın dövlət bilmişik və haqlı olaraq bir vəfa borcumuz var Türkiyənin müqabilində. Təbii ki, dil birliyi, din faktoru var təbii ki ortada və təbii ki, siyasi birliyimiz var Türkiyənin. Və bir də Türkiyədə Azərbaycanla bağlı olan hər zaman arxamızda dayanıb istər Qarabağ məsələsində. Ona görə bizim Türkiyə sevgimiz əbədidir, əzəlidir. Bunu heç nə dəyişə bilməz.
Amma Türkiyə ədalətinin Mübariz Məsimovla bağlı Türkiyə deməli ədalət məhkəməsinin məhkəmə orqanlarının Mübariz Məsimovla bağlı çıxardığı qərar Azərbaycan hakimi Azərbaycan cəmiyyətində bir mənalı qarşılanmadı təbii ki. Əksər düşüncə budur ki, biz Türkiyə ədalət məhkəməsinə inanırıq. Amma Türkiyəyə qarşı biz kəskin fikirlərin də ortaya çıxdığının şahidi olduq. Bunu geriş edən Türkiyə hakimiyyəti hesablamırdı mı sizcə? Mənə elə gəlir ki, devletlerin və devlet liderlərinin almış olduğu qərarlarda bireylər, yəni şəxsiyyətlərin mövqeyi, nöqteyi nəzəri, düşüncələri nəzərə alınmır. Aydındır. Mənim nöqteyi nəzərimə görə Mübariz Məsimovun həbs olunması böyük devletlerin, böyük neft şirkətlərinin, rəhbərlərinin bir yerdə almış olduğu qərardır ki, hər kəsə bu belə, necə deyirlər, sərf eləyir. Fuad bəy, burada o oponentlərin, daha doğru bu məsələ ilə bağlı kəskin mövqe bildirənlərin başqa bir argumentləri də son zamanlar Türkiyə-Rusiya qarşılaşmasından sonra məhz bundan nəsibini almış olmasıdır, yəni Mübariz Məsimovun da həbs olunması məsələsi. Qarşılaşma dediğin zaman onların bir-birinə ters gəlməsi, yoxsa yaxınlaşmasından söhbət gedir, bəli. Ola bilər. Çünki Mübariz Məsimov özü də şəxsən həbsxanadan ilk göndərdiyi məlumatların birində həbs olunmasının başqa səbəbi olaraq Lukoil şirkətinin İngiltərə məhkəməsində Palmaliyə qarşı açmış olduğu 2 milyard dollarlıq məhkəmə prosesini uduzması ilə əlaqələndirdi və bu 2 milyard dollar nəticə etibarilə Lukoil'dan Palmaliyə getdiyi zaman Rusiyadan Türkiyəyə gəlmiş olacaq. Az miqdar para deyil. Bir də bu karantin dönəmində büdcələrdə sıxıntı varkən mənə elə gəlir ki, Rusiya-Türkiyə yaxınlaşmasının bir necə deyərlər göstərgəsi olaraq Türkiyə Rusiyadan o pulu almaması üçün və yaxud Rusiyanın Türkiyə o pulu verməməsi üçün Mübariz Məsimov bu fəaliyyətləri qurbanı olmuş ola bilər. Amma əlimdə heç bir dəqiq sübut yoxdur. Bu sadəcə olaraq öz fikrimi bildirirəm. Amma Mübariz Məsimovun açıqlamalarında əsas hədəf kimi, yəni bu həbsin əsas səbəblərindən biri kimi həm də Sokarın adı çəkilir. Əlbəttə ki, Sokarın Sokar və Lukoil iki şirkət başlıca olaraq Mübariz Məsimovun orada tutulub saxlanmasının səbəbkarını şəxsən özü göstərmişdi. Hər halda Mübariz Məsimovun həbs olunmasında şəxsən mənim üçün FETÖ ilə bağlı suçlama bir də təkrar edirəm, yəni altını cızaraq təkrar edirəm ki, bu absurddur, yəqin bizim izləyicilərimiz də bizimlə razılaşarlar. Mən istəyərdim ki, kanalın üçün, yəni Mübariz Məsimovun azad edilməsi ilə bağlı, əslində Mübariz Məsimovun azad edilməsi ilə bağlı son günlər mətbuatda da bəzi xəbərlərə rast gəldik. İyun ayında azad olunmasıyla bağlı anonslar var. Hətta iyul ayında vəzifəsinin qayıtması ilə bağlı anonsları gördük. Buna sevindik. Amma biz bir də bir neçə saat bundan öncədən başlayaraq Kanal 13 izləyiciləri üçün bir internet sorğusu keçirmişik. İnternet sorğusunda sual belə qoyulub. Mübariz Məsimovla bağlı atılacaq növbəti addım sizcə hansı olmalıdır? Təxminən 3000-dən artıq hal-hazırda bu ana qədər bu internet sorğusunu cavablandıran var, baxan var və onlardan suallar belə qoyulub. Həbsdən azad edilməlidir. 2. İstintaq dönəmində bir müddət həbsdə saxlanılmalıdır. 3. Həbsxananın müalicə mərkəzində saxlanılmalıdır. Və 4. Mənə maraqlıdır. Təbii ki, bütün respondensiyaların, yəni rəy sorğularının cavablarından biri də budur. Çox maraqlıdır. İndiyə qədər bu qədər internet sorğuları içərisində bu qədər yekdil fikir görməmişdim. Ən çox 91% həbsdən azad edilməlidir bir mənalı. Cəmi 1% deyir ki, istintaq dönəmində bir müddət həbsdə saxlanmalıdır. Yəni, mən son zamanlar Azərbaycan mətbuatında da bununla bağlı bəzi, hər halda hökumət yönlü insanları və yaxud da ki, fərdləri və yaxud da ki, media qurumlarını gördük. İstintaq dönəmində bir müddət həbsdə saxlanmalıdır. Həbsxananın müalicə mərkəzində də saxlanmalıdır 2%-dir. Mənə maraqlı deyir 6%, bu hər cəmiyyətdə, hər rəy sorğusunda 5-7% arasında ümumiyyətlə cəmiyyətdə baş verən proseslərə biganə qalan, önəmsəməyən
heç nəyə maraqlı olmayan bu insanlar var. Bunu da təbii qarşılayır, amma mən qaydıram yenə də 91%. Mən çox xahiş edirəm ki, bunu izləyicilərimiz üçün də təqdim edək. Həbsdən azad edilməlidir 91%. Sizcə realdır mı bu cəmiyyətdə bununla bağlı yekdillik? Siz bilirsinizmi, cəmiyyətdə nə qədər yekdillik olursa olsun, ölkənin qanunlarını dəyişdirəcək gücə sahib deyil. Türkiyənin müəyyən bir məhkəmə prosesi var və bu məhkəmə prosesindən Mübariz Məzimov mütləq şəkildə keçməlidir. Bəlkə də vəkillərinin müraciəti üzərə, bax, orada elə bir maddə yoxdur, amma ev həbsinə dəyişdirilməsi ola bilsəydi, buna biz çox sevinərdik, ən azından ailəsinin, atasının, anasının yanında olardı, deyə düşünürəm. Amma həbsdən durduğu yerdə istintaq olmadan, məhkəm olmadan, bəraət qazanmadan azad edilməsi qeyri-mümkündür Türkiyə kimi bir dövlətdə. Azad olmaqla əlaqədar iyun ayındakı söyləntiləri heç də ciddi qəbul eləmirəm. Çünki bu iki ay ərzində ki, mübariz həbsdədir, bizim əvvəl aparmış olduğu canlı yayınların görüntülərini istifadə eləyərək ən az 5 dəfə, bəlkə də daha çox mənim bildiyim 5 dəfə özünə xəbər saytı deyən Azərbaycanda müəyyən saytlar xəbər yayınlayıb ki, Mübariz Mənsubov artıq azadlıqdadır. Və bu xəbərlər çıxdığı zaman mənim WhatsApp-ım olsun, lap sosial şəbəkə... İlk sizin adınızdan elə bir, sizin o keçmiş videonuz bəli, var, səhv etmirəmsə, bir neçə ay onu göstərdilər. Fevral ayındakı videonu. Bəli, canlı yayından biz görüntüləri yayınlamışdıq. Müəyyən miqdarda insan baxıb o görüntüyə, tutaq ki, 10 min nəfər. Bunların kanalı vasitəsilə onu 100 minə göstərir, 150 min insana göstərirlər. Deyirlər, bu əslində mübarizin azad olma görüntüləridir. Bunu niyə eləyirlər, məqsəd nədir? Manipulyasiyada nədir bunların məqsədi sizcə? Birinci növbədə insanları sakitləşdirmək. Sizin dediyiniz kimi çox ciddi şəkildə ictimai rəy var. Bəli. Və ictimaiyyət qarşı çıxır Mübariz Mənsubovun həbs olunmasına. Artıq məhkəmə prosesi tez olsun, bəraətini qazansın, çıxsın deyə tələblər var. Bunu da həyata keçirmək qeyri-mümkündür, ən azından koronavirusa görə. Amma gerçəkdə nələr var? Tutulmasının başlıca səbəbini siz də dediniz, FETÖ absurddur, mənə görə də absurddur. Amma niyə terroru əllərində bəhanə edirlər? Bəlkə də əf qərarından yararlanmaması üçün bəhanə etmiş ola bilirlər. Əgər başqa bir maddə olsa, əf qərarından yararlanıb çıxacaq, qoy terror olsun, daha ciddi olsun. Məsələ deyirəm, ağlıma bu gəlir. Amma mənə elə gəlir ki, iyun ayı, əlbəttə ki, çox istəyərdim ki, nə iyun ayı, may ayında çıxsın, amma iyun ayında onun tamamilə bəraət qazanıb azadlığa çıxması biraz şübhə doğurur məndə. Bundan əvvəl açıqlanan xəbərlərə də nəzər salsaq. Hər halda bu cəmiyyətin, yəni bu məsələ ilə bağlı bir barometr də hesab oluna bilər. Deməli, cəmiyyətin rəy sorğusunda ki, cəmiyyət Mübariz Mənsubovun Azərbaycan cəmiyyəti və çox fərqləndirici haldır ki, Türkiyədə çox tanınmış siyasilər, siyasi partiya mənsubları, Mübariz Məsimovun, hətta tanımadıqları halda belə Mübariz Məsimovun müdafiəsinə qalxıblar. Mən neçə həftələrdə izləyirəm, İsveçdə də SAM TV bununla bağlı çox ciddi proqramlar ortaya qoyub. Yəni, bu cəmiyyətin Mübariz Məsimovla bağlı düşüncəsini ortaya qoyub. Niyə? Yəni, məsələn, mən cəsarətlə deyə bilərəm ki, Fuad Abbasov da bəlkə yaxından heç Mübariz Məsimovla görüşməyib. Elə deyilmi? Yəni, mən heç görüşməmişəm. Mübariz Məsimovun azadlığa çıxmasını ona görə istəyirik ki, cəmiyyətdə bir xeyriyyəçilik ənənəsinin əsasını qoydu. Hacı Zeynalabdin Tağıyevdən sonra bizdə o ənənə yox idi. Yəni, bizim Türkiyədə təhsil alan tələbələrimizə, yüzlərlə tələbələrimizə etdiyi yardımlar və özəlliklə şəxsən mənim üçün Məhəmməd Əmin Rəsulzadə gəmisinin okeanlarda üzməsi böyük qürur hissidir. Onu da bizə Mübariz Məsimov yaşadı və bizim də bir vəfa borcumuzdur ona dəstək olaq. Elə bununla bağlı təxminən bir ay öncə, yəni mart ayının sonlarında çox tanınmış ziyalılarımız, yəni bununla bağlı biz hörmətli professorumuz Adil Qeybullahla burada görüşdük, danışdıq o müraciətin mətnini də oxuduq izləyicilərimizə. Sizcə bu kimi, bu qədər həm istər Azərbaycanda, həm istər Türkiyədə, Türkiyə hakimiyyətinə, özəlliklə Türkiyə Cumhurbaşqanına müraciətlər var. Sizcə bunlar, bayaqları dediniz hər halda bunun cavabını, amma bunun da hər halda bir təsiri olmalıdır. Mütləq olmalıdır. Və mən sizə bunu sadəcə olaraq Rusiyada yaşamış olduğum bir hadisə ilə əlaqələndirə bilərəm.
Rusiyada bir jurnalist vardı, İlya Galunov, əgər hatırlayırsınızsa, keçən il bu vaxtlarda həbs olunmuşdu və həbs olunduğu sırada evində narkotik laboratoriyası aşkar olunmuşdu, özü narkoman olduğu aşkar olunmuşdu və narko bizneslə məşğul olmaq suçu ilə ən az 15 ilə həbs olmaq təhlükəsi ilə üz-üzə gəlmişdi. Və bu jurnalistə ictimaiyyət tərəf çıxdı, mitinglər olundu, yürüyüşlər olundu, jurnalistika ilə əlaqədar olduğu üçün jurnalistlər ona dəstək oldu. Məsələ gedib Vladimir Vladimirovich Putinə çatdı. Putinə çatandan sonra bu məsələnin üstü açıqlandı ki, üst səviyyə Daxili İşlər Nazirliyinin generalları haqqında yazdığı üçün bunun başına boyunlar gətirilir. Yəni fərdi xarakterdir. Və bəli, və bir gecədə İlya Qalunovun evində tapılan narkotiklər və narkotik laboratoriyasının başqa bir adama aid olması ortaya çıxdı. Və İlya Qalunovun heç vaxt narkotiklə əlaqəli olmadığı ortaya çıxdı və onun ev həbsinə keçirilməsi haqqında qərar qəbul olundu və nəticə itibarilə takib eləmədim, bəlkə də azadlığa çıxdı. Yəni siyasi iradə bunu tələb edir. Bəli. Bu yəni... nə deməkdir? Dövlət başqanı qarışdığı zaman, necə ki Erdoğan da buna qarışarsa, mütləq şəkildə onun bu necə deyərlər, iştirakına cavab olaraq Türkiyə məhkəməsi bir qərar alacaq. Ən azından ev həbsinə göndərilməsi üçün. Amma Erdoğan nədənsə bu məsələyə ya qarışmır, ya qarışmaq istəmir, ya xəbəri yoxdur ola bilər, məşğul adamdır, kim bilir? Hər halda sizin o Vladimir Putinin qərarı ilə bağlı gətirdiyiniz misal, ya Qalunovla bağlı daha doğrusu, mənim yadıma bir fransız psixologu var, Michel Foucault, onun məşhur bir dövlət-millət tandemində araşdırmalar var, deyir ki, hər cəmiyyətdə dəlliyi təyin edən hakimiyyətlərdir. O Qalunov bir gün dəlxanada da çıxa bilərdi. Yəni, mən istəmirəm ki, Türkiyə hakimiyyəti ilə bağlı öz demokratik ənənələri olan, öz cumhuriyyət ənənələri olan, bizim üçün çox sevimli olan, biz məsələn İstanbulda yaşadığım, sizi hər zaman Bakıda da yaşayıram, Gəncədə də yaşayıram, Ankara'da da yaşayıram. Yəni, bizim üçün Türkiyə fərqli bir ölkədir, doğmadır. Biz ona görə Türkiyə hakimiyyətinə bir daha, yəni Kanal 13 olaraq da 24 dəqiqə proqramından istifadə edib, bir daha da müraciət edirik ki, Mübariz Mənsibovla bağlı daha ədalətli qərar istəyirik. Daha ədalətli qərar isə bugün həmin ziyalıların da müraciətində öz əksini tapmışdı ki, hələlik zaminə buraxılsın yəni, və istintaq materialları aydınlaşdırılsın, amma o zamində həm xəstəliyi nəzərə alaraq, ona görə də verilişimizin sonunda bir daha da hörmətli jurnalistimiz, yəni verilişimizin qonağı da bugün jurnalist kim deyil, ekspert kimi iştirak edir, qonaq kimi iştirak edir. Hörmətli Fuad bəylə də yəqin məndən razılaşar ki, bir daha bu müraciəti etmək istəyirik bu veriliş vasitəsilə. Mütləq şəkildə etmək lazımdır. Mən də sizin müraciətinizə qatılıram. Həm öz adımdan, həm öz izləyicilərim adından, hansı ki, məndə də az sayda izləyici yoxdur, doğru. Çox saydadır. Və onların adından Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğana müraciət edirik buradan. Mübariz Mənsimov ilə əlaqədar ədalətli məhkəmə prosesi aparılsın və özünün də iddia elədiyi kimi Türk ədalətinə güvəni sonsuzdur demişdi. Bəli. Biz də onu təkrarlayırıq. Türk ədalətinə güvənimiz sonsuzdur və ədalətli qərar alınaraq onun bəraət qazanacağını ümid edirik. Buna da mütləq şəkildə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın iştirak eləməsi lazımdır. Təşəkkürlər Fuad bəy. Daha bir verilişimizin sonuna gəlib çatdıq. Hər halda verilişimiz Mübariz Mənsibovun azadlığa çıxarılması ən deməli minimum halda zaminə buraxılması ilə bağlı idi və düşünürük ki, bu verilişimizin də bu məsələdə öz tövbəsi olacaq. Sağ olun, sağlıqla qalın.